her yönünde seni sade adam var değil. Vatan, torpaq, cəmiyyət, dövlət uğrunda şəhid olmuş insanlar və onları öldürənlər də var Azərbaycan biz bunu qəbul eləmədik. Və bir gün də bu davam edir. Biz görürük ki, hansı yırtıcı sistem cəmiyyətin üstünə gəlir və bu mübarizə yoğun insanlarına qarşı güc tətbiq eləyir, əzir. Ancaq əzə bilmir. Heyman Hüseyin anasının qəbri üstündə danışdıq. Yavaş-yavaş o həmən şəxslər ki, kim bunun dalında durur, öz cəzasını alır və alacaq. Onu hər şeyi görür. Hər şeyi görür. Və heç kəs bundan yayına bilməyəcək. Düzdür, biz buna rəsmi qaytara bilməyəcəyik. Amma bunun dalında yerə qalmayacaq. Cəzalanmayacaq. Allah rəhmət eləsin. Allah sizə güc versin. Və ölkə, cəmiyyət qurulsun ki, onun arzuları həyata keçsin. Mən biləm ki, bizlə insanlar cəsədlər gedərlər yerə, ancaq o var qalır, varın ki, bizlə. Rəhmətə gedmiş anamla danışıram, rəhmətə gedmiş anamla danışıram, başqalarından mən istəyirəm ki, varam səhət vaxtınızadır yalnız. Və bizə də dəstək verir, bəzən ki, var qalır. Bəzən bəlkə işarə də verirlər ki, sözü qorma, dəstək verirlər ki, ayaq üstə durma. Çünki yenə bir dövrdə bu meydan bu peşədən çox adım gedən Rasim ağırdır, çıxdır bu peşədənlər qədər bilmiş bu cinayət hadisəsi həm də bir cəzası onların
cinayet törenler de bancitlerin acıyor. Ay kardeşim yakışık ki bir günü görmedin. Allah sana rahmet eylesin. Allah ile nefese rahmet eylesin sana. Meziyet var böyle. Bu hakim. Nedir'e cevap verecek. Allah klasik yanında hem ailesinde